Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bildiyimiz kimi bugün cənab prezidentin əf fərmanı icra olundu və bu məsələ ilə bağlı Ombudsman Səbinə xanım Əliyeva studiyamızın qonağıdır. Bu barədə danışacaq. Səbinə xanım, xoş gəlmisiniz Baku TV-yə. Üzbəüz verişində sizi xoş gördük. Təşəkkür edirəm. Mən ilk növbədə sizi, bütün kollektivinizi və Azərbaycan xalqını bütövlükdə bu əlamətlər gün münasibəti ilə, müstəqillik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Mən də təbrik edirəm tamaşaçılarımızı və sizi və istərdim ki, bugünlə bağlı danışasınız. Çünki siz bugün məhz o əf olunan insanlarla görüşdünüz, onların o azad edilmə prosesində iştirak eləmişsiniz. O məqamdan istərdim danışasınız və ümumiyyətlə bu əf fərmanının həqiqətən də çox böyük önəmi, dəyəri var. Bu barədə zəhmət olmasa, buyurun. Ümummilli lider Heydər Əliyev tərəfindən göstərilən insan hüquqlarına olan həssaslıq, humanizm siyasəti hal-hazırda cənab prezident İlham Əliyev və birinci vitse-prezident xanım Mehriban Əliyeva tərəfindən uğurla davam etdirilir. Ümumilikdə bugünə qədər cəmi 68 əf sərəncamı imzalanıb və 12 amnistiya aktı. Yəni bu bir neçə min ailənin sevincidir. Bəli, bəli. Bəli. Neçə min məhkumu əhatə ediblər bu amnistiya aktları və əf sərəncamları. İnsan hüquqları üzrə müvəkkil haqqında Konstitusiya qanununa əsasən mandatı çərçivəsində müvəkkil cənab prezidentə bu əf olunmaqla bağlı məktublar göndərir və onlar ciddi araşdırılır. Ümumilikdə məhkumların özləri, onların ailə üzvləri, müxtəlif insan hüquqları ilə əlaqəli olan təşkilatların müraciətləri əsasında əf sərəncamı tərtib olunur. Bu məhkumların ailə vəziyyəti, səhhətləri, penitensiar xidmətdə davranışları və digər meyarlar nəzərə alınmaqla siyahı tutulur. Cənab prezidentin müstəsnə səlahiyyətidir. Məlumdur ki, əff etmək güclü və böyük insana xasdır. Bizim prezident güclüdür və böyükdür və hər bir Azərbaycanlının yanındadır. Və bugün dünən imzaladığı əf sərəncamına əsasən ümumilikdə 213 məhkuma şamil olunubdur. Onlardan üçü qadındır, biri ömürlük həbs cəzasına məhkum olunmuş şəxsdir. Mən bugün bu prosesdə iştirak etmişəm və bu şəxsləri dəvət etmişəm ki, onlar gələcəkdə xalqımıza, dövlətimizə, millətimizə layiqli vətəndaş olsunlar, dövlətçiyimizə sadiq olsunlar. Və mən ömürlük məhbusla olan bir bir ünsiyyəti gördük biz və çox maraqlı bir məqam idi. Və bu barədə də qeyd eləmək istərdim ki, bu hal həm də bilirsiniz, eyni zamanda o insanların öz ailələrinə qovuşması, o hissləri yaşaması, sizin də orada qarşılaşdığınız müəyyən mənzərlər olub yəqin ki. Əlbəttə ki, mən ümumilikdə mandatım çərçivəsində mütəmadi olaraq ayrı-ayrı bu cəza çəkmə müəssisələrində oluram. Baş çəkmələr həyata keçirdirəm, məhbuslarla görüşürəm və siz qeyd etdiyiniz məhbusla görüş zamanı bir neçə il öncə mənə belə bir fikir səsləndirdi ki, mən bir tək arzum var ki, mən burdan çıxım, Ulu Öndərin məzarını ziyarət etməliyəm və anamın ayağından öpməliyəm. Bu bir nümunədir ki, əlbəttə ki, bu təkcə məhbusların sevinci deyil. Bu, bir çox ailənin, nəslin, ətrafın, qonum-qonşunun sevincidir. Və mən buna görə ilk növbədə cənab prezidentə müvəkkil olaraq təşəkkürümü bildirirəm onun göstərdiyi həssaslığa və humanistliyə görə. Səbinə xanım, azad olunandan sonra bu insanların artıq belə deyək də islah olunmuş yeni həyata atılırlar. Belə deyək, bu da onlar üçün artıq yeni həyatda, azadlığa qovuşurlar. Amma bu həyatda da onların belə deyək fəaliyyətsiz qalmaması, diqqətsiz qalmaması çox önəmlidir. Yəni bir daha bu həyata qayıtmamaq üçün. Bu platforma varmı ümumiyyətlə? Yenidən nəzarətsiz qalmamağı, onlar da artıq cəmiyyətə inteqrasiya olmalıdırlar. Ədliyyə Nazirliyinin penitensiar xidmət nəzdində bir çox peşə məktəbləri mövcuddur.
bir müddət öncə açılışını etdiyimiz hətta qadınların cəza çəkmə müəssisəsində və uşaqlar üçün nəzərdə tutulmuş tərbiyə müəssisəsində də bu peşə məktəbi mövcuddur. Onlar orada müxtəlif peşəyə sahib olurlar və gələcəkdə azadlıqda əlbəttə ki, bu onların cəmiyyətə inteqrasiyası üçün çox gözəl bir platformadır. Yəni, onlar işsiz, güçsüz qalmırlar. Hətta məsələn, biz nəzərdə tutmuşuq yaxın gələcəkdə tərbiyə müəssisəsində olan uşaqlar üçün, yeniyetmələr üçün xarici dil kursları, qadınlarımız müxtəlif orada xalça toxumaq, şirniyyət sexlərində işləyirlər. Bu həm onlar üçün gələcəkdə bir azadlıqda olduğu zaman bir iş üçün təmin olunmaları üçün bir platformadır. Həm də hal-hazırda əgər saxlanılırlarsa cəza çəkmə müəssisəsində onlar orada qazanc əldə edirlər və hətta öz ailələrinə də dəstək olurlar. Yəni artıq bu yeni həyata qədəm qoyan bu insanlar, artıq azadlıqda bu addım atan insanlar barəsində də məlumatınız olur ya. Əlbəttə ki, biz çalışırıq, əlbəttə biz çalışırıq onları nəzarətdən buraxmayaq yaxşı mənada. Bəli. Yəni çünki gələcəkdə yenidən bu yola düşməmələri üçün, müxtəlif cinayətlərin törədilməməsi üçün bu şəxslər nəzarətdə saxlanılmalıdır mütləq. İlk növbədə güclü maarifləndirmə işi aparılmalıdır. Yəni biz də çalışırıq, biz müxtəlif qeyri-hökumət təşkilatları, dövlət qurumları, yəni maarifləndirmə işi nə qədər geniş olsa, nə qədər çox əhalini əhatə etsə bir o qədər yaxşıdır. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Bu gərgin vaxtda bizə vaxt ayırdığınıza görə minnətdarlığımı bildirirəm sizə. Çox sağ olun. Bu qədər hörmətli tamaşaçılar, qonağımız Ombudsman Səbinə xanım Əliyeva idi. Təşəkkür edirəm diqqətinizə görə, sağ olun.